Azərbaycan 2023-cü ilin payızında Qarabağda antiterror tədbirləri keçirdikdən sonra Rusiya sülh məramlı kontingentinin bölgədə qalması zərurəti aradan qalxdı. Bu sözləri Siyasi Araşdırmalar İnstitutunun direktoru politolog Sergey Markov Azərtaca bildirib. Rusiya sülh məramlı kontingentinin Qarabağdan çıxarılması tamamilə Rusiya ilə Azərbaycan arasındakı razılaşmalara uyğun olaraq həyata keçirilir. Rusiya sülh məramları öz öhdəliklərini tam yerinə yetirdilər. Bu öhdəlik ilk növbədə Soçi razılaşmalarından sonra tərəflər arasındakı münaqişənin yoluna qoyulmasından ibarət idi. Azərbaycan hakimiyyəti tərəfindən Qarabağda antiterror tədbirləri həyata keçirildikdən sonra vəziyyət tamamilə dəyişdi. Nəticədə erməni qoşunları təslim oldu və bölgədən çıxarıldı. Buna görə də tərəflər arasında münaqişənin həll edilməsi zərurəti aradan qalxdı, deyə politoloq vurğulayıb. Ermənistan müqavilənin heç bir şərtlərini, bəyannamənin heç bir şərtlərini əməl etmirsə və həmçinin də öz öhdəliklərini bu kontekstdən yerinə yetirmirsə, bu öhdəliklər Azərbaycan tərəfindən icra edilirsə, sülhə məcbur etmə müxtəlif vasitələrlə, yəni bu kontekstdən olan vasitələrlə, o zaman Rusiya sülh məramlılarının da indiki şəraiti Azərbaycan ərazisində qalması üçün heç bir əsas yoxdur. Digər tərəfdən bu iki ölkənin Ali rəhbərliyi tərəfindən verilən qərardır və təbii ki, bütün aspektləri nəzərə alıb. Qarşılıqlı etimadlı münasibətlərin də burada yer alması vacib komponentlərdən biridir. Bu aspektdən düşünürəm ki, indiki şəraitdə daha öncə sadaladığım aspektlər də nəzərə alınaraq, faktiki olaraq Rusiya sülh məramlılarının Azərbaycan ərazilərini tərk etməsi barədə qərar qəbul olunur. Bu qərar şübhəsiz ki, həm də 10 noyabr bəyanatının Azərbaycanla Rusiyaya aid olan hissəsinin tamamilə icra olunması anlamına gəlir. Markov onu da xatırladıb ki, Ermənistan tərəfi dinc erməni əhalinin Qarabağdan təxliyəsini təşkil edib. Bir müddət Rusiya sülh məramlı kontingenti Qarabağ ərazisində qalmalı oldu. Lakin kontingentin orada heç bir işi yox idi. Azərbaycan hakimiyyəti erməni millətindən olan mülki əhalinin bir hissəsinin Qarabağa qayıdacağına ümid etdiyinə görə sülh məramlılar orada qalmaqda davam etdi. Lakin Ermənistan hakimiyyəti bununla bağlı çoxsaylı maneələr yaratdı. Dinc erməni əhalisini qorxutmağa, sərt anti-Azərbaycan kampaniyası aparmağa başladı. Nəticədə isə belə məlum oldu ki, kütləvi qayıdış olmayacaq. Bu şərtlərə əsasən Rusiya sülh məramlıları bölgəni tərk etmək qərarına gəldilər, deyə Markov əlavə edib. Elçin Şuralı, Qafqaz TV üçün.